Ermənistan-Türkiyə münasibətlərinin bir xarakteri də əlbəttə Ermənistan-Azərbaycan münasibətləri ilə bağlıdır, normallaşmanın sülh sazişinin imzalanması ilə bağlıdır. Biz bilirik ki, bu münasibətləri zəhərləyən geosiyasi yanaşmalarla birlikdə Ermənistanın hələ də milli dövlətçilik reflekslərinə sahib ola bilməməsi və regionda başqa ölkələrin, başqa xarici qüvvələrin proksi kimi çıxış eləmə eğilimləri, meyilləri rol oynayır. Yəni, bir neçə kontekstdə bunu dəyərləndirə bilərik. Birinci, təbii ki, bu sözdə saxta soyqırım məsələsidir ki, Ermənistan üzərindən bölgə ilə bağlı hesabları olan qüvvələr, ölkələr tarixi planda da baxdığımız zaman bu qondarma, saxta soyqırım iddialarını ortaya atdılar. Bunun saxta tarixi əsaslandırmalarını elə o Toynbee'nin Mavi Kitab kitabı ilə 1916-cı ildə başlayan o iddialar hansı ki əsaslı olmayan iddialar idi və Amerikanın elə bölgədə deməli, fəaliyyətdə olan diplomatik nümayəndələr həm Halep'də, həm Mersin'dəki konsullarının raportlarına baxdığımız zaman bunun belə bir soyqırımın olmadığını və ermənilərin mütləq əksəriyyətinin köç yerinə gəlib yerləşdiyini biz bilirik. Yəni, bunun tarixi təfərrüatları ilə bağlı, müxtəlif aspektləri ilə bağlı bizim burada müzakirə aparmayacağız. Çünki vaxtı ilə bunlarla bağlı müxtəlif dəyərləndirmələr aparmışıq. Amma söhbət ondan gelir ki, bu soyqırım məsələsinin, hətta Abidənin, bilirsiniz, bu Sovet İttifaqının, o Brejnevin dövründə Ermənistanda bu saxta soyqırım abidəsinin qoyulmasının arxa planında da Türkiyənin Qərblə inteqrasiyasının yaxınlaşmasının baltalanması var idi və Ermənistanın Türkiyəyə qarşı qoyulması, erməni diasporasının Türkiyəyə qarşı qoyulması prosesi də var idi. Yəni, bu çox faktorlu, çox şaxəli bir məsələdir. Dünyanın fərqli ölkələrində erməni diasporaları var və bunların mütləq əksəriyyəti də bu və digər xüsusi xidmət orqanlarının nəzarətində olan onların təlimatları ilə fəaliyyətlərini icra edən qurumlardır. Burada Türkiyə nə istəyir? Türkiyə istəyir ki, bu normallaşma olacaqsa bu cür düşmənçilik siyasətindən, yalan tarix oyunlarından əl çəksin nəhayət Ermənistan. Cənab Prezidentin ifadə elədiyi kimi Ermənistan öz dövlət gerblərindən, sənədlərindən Türkiyə ilə bağlı iddialarını geri götürsün. Yadınızdadırsa bu Qərbi Ermənistan termindən Ermənistanın istifadə edilməsi, Qərbi Ermənistan dedikləri Türkiyənin torpaqlarında, Türkiyənin torpaqlarına haqq iddia edən bir ideologiya, bir zehniyyət var və bunlar təbii ki, ortadan qaldırılmalıdır. İkinci bir məsələ, bugün bilirik ki, Azərbaycanla Türkiyənin strateji qardaşlığı və ya bu bölgədə misli bərabəri olmayan, yəni bənzərinə az rastlanılan bir qardaşlıq ittifaqından söhbət gedir və burada da Türkiyənin normallaşma şərti olaraq Azərbaycanla paralel eyni zamanda sülh sazişinin imzalanmasını və bütün yeni münasibətlər sistemi qurulmasını ön plana çıxardır. Bu, yəni sərhədlərin açılması, yeni bir normallaşma döneminin başlaması üçün sülh sazişi imzalanmalıdır, ikinci şərt. Üçüncü şərt təbii ki, Zəngəzur dəhlizi ilə bağlıdır. Bu, eyni zamanda Türkiyənin də Türk dünyası ilə bağlı, bölgə ilə, Avrasiya ilə bağlı iqtisadi maraqlarının həyata keçirilməsi üçün mühüm bir məsələdir. Orta koridorun işləvsəlliyinin artırılması, bilirsiniz ki, Türkiyənin eyni zamanda bir qalxınma yolu adlandırdığı, orta koridorla birləşdirməyə hədəflədiyi, ta şeyə qədər uzanan, Ərəb coğrafiyasına qədər uzanan bir İraq üzərindən bir yol projesi də var. Yəni, dolayısıyla bu üç məsələdə Ermənistanın prinsipal yanaşma sərgiləməsi lazımdır. Yəni, normallaşmadan yana bir siyasət izləməsi lazımdır və bütün dövlət ayarlarını, meyarlarını dəyişdirməlidir. Çünki indiyə qədər bu dövlətin, bayaq da ifadə eləməyə çalışdım, quruluş məqsədləri, hədəfləri daha çox anti-Türkiyə, anti-Azərbaycan xarakterində olubdur və bugün Paşinyan da bu ayarları dəyişdirməyə çalışır. Bölgədə mövcudluğunu, Ermənistanın mövcudluğunu qoruyub saxlaması və gələcəyinin qarantiya altına alınması baxımından da bunun vacib olduğunu ifadə edir. Çünki başqa türlü Ermənistan bölgədə böyük güclərin oyuncağı olmaqdan başqa bir şey ifadə etməyəcək və heç bir zaman o böyük güclər də Türkiyə kimi nəhəng böyük qüdrətli orduya sahib olan, NATO-nun ikinci böyük ordusuna sahib olan ölkəyə qarşı Ermənistana hər hansı bir təhlükəsizlik qarantiyası və başqa qarantiyalar verməyəcək. Təzirdən də xilas olmaları üçün bu vacibdir. Yəni, 10 minlərlə bugün ermənilər gedib Türkiyədə, baxmayaraq ki, bir tərəfdən Türkiyəni düşman ölkə elan edirlər,
o tərəfdən ermənilər çörək dalınca Türkiyənin müxtəlif yerlərinə gedib orada işləmə məcburiyyətinə qaldılar və Türkiyədə xoşgörüsü ilə, ədaləti ilə əslində onlar baxmayaraq ki, münasibətlər sisteminin hazırki vəziyyəti zəmini buna imkan vermir, onlara göz yumur şərait yaradır. Yəni Türkiyənin kifayət qədər normal bir münasibət izlədiyini bu proseslərdə biz görə bilərik.